2007-ci ildə arxeoloji qazıntılar zamanı aşkarlanan tarixi mədəniyyət abidəsi Şəmkir qalasında işlər bir neçə ildir dayandırılıb. Ölkə əhəmiyyətli abidədə uzun illər tədqiqat işləri aparılır. Qalada işlərin hansı səbəbdən yarımçıq qaldığını araşdırmışıq. Aid olan Şəmkir qalasının ərazisində arxeoloji qazıntılar 2007-ci ildən başlanılıb və qeyd edim ki, bugünə qədər bu şəhərin 1 hektar yarım ərazisi arxeologlar tərəfindən qazılaraq üzə çıxarılıb. Şəmkir qazıntıları Azərbaycan şəhərini, müsəlman şəhərini öyrənmək baxımından çox əhəmiyyətli bir tədqiqat kimi qiymətləndirilə bilər. Təkcə Azərbaycan üçün yox, bütövlükdə müsəlman şəhərinin formalaşması, inkişaf mərhələlərini izləmək baxımından demək olar ki, bu dünya əhəmiyyətli bir abidədir. Şəmkir qalası dövlət tarix mədəniyyət qoruğu dövlət başçısının 22 oktyabr 2019-cu il sərəncamı ilə yaradılıb. Orta əsr Şəmkir qalasının tarixi öyrənilməklə yanaşı, bu qədim memarlıq abidəsinin qorunub gələcək nəsillərə ötürülməsi üçün bərpa işlərinin davam etdirilməsi vacibdir. Amma 2018-ci ildən arxeoloji qazıntılar dayandırılıb. Bu qala təmir dümdüdüydü, torpağın altında olmuşdu. Burada 2 ildir iş getmir, dayanıb, arxeoloji qazıntı aparılıb. Maraqlıdır ki, bizim Azərbaycanın belə bir qalasını, belə bir abidəsini bərpalaşdırmaq çox maraqlı. Hamı üçün var, Azərbaycan millət üçün maraqlıdır. Turistlər gəlib gedirdi, ilə olurdu 5-6 avtobus gəlirdi, iş aparan yoxdur deyən, dana qazıntı getmir, ona görə də qalıb bilirsən. Əlbəttə ki, bu işləri yarımçıq qoymaq olmaz. Biz şəhərin yalnız və yalnız 1,5 hektar sahəsini arxeoloji qazıntılarla öyrənmişik. Amma bütövlükdə şəhərin sahəsi 50 hektara yaxındır. Dünyada isə qəbul olunmuş belə bir qayda var ki, o şəhər yaxşı öyrənilmiş hesab olunur ki, arxeoloji baxımdan onun ərazisinin heç olmasa yarısı arxeoloji qazıntılarla öyrənilsin. Arxeoloji qazıntıların bir neçə ildir dayandırılmasının səbəbini öyrənmək üçün Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinə müraciət etdik. Şəmkir qalasının bərpa olunması üçün növbəti illərin dövlət büdcəsindən dövlət əsaslı vəsait qoyuluşu hesabına tikintisi nəzərə tutulmuş layihələrin siyahısına daxil edilib. Eyni zamanda orta əsr Azərbaycan şəhər salma mədəniyyətinin öyrənilməsi baxımından xüsusi əhəmiyyətə malik olan qoruq ərazisində arxeoloji işlərin davam etdirilməsi də nəzərdə tutulub. Ölkə əhəmiyyətli bu qala gələcəkdə turizm marşrutuna da daxil edilə bilər. Şəlalə Qaşırınova, Mədinə Niknəcat, Rüfət Bayramov, ATV Xəbər.